Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən profilaktiki tədbirlər nəticəsində işğaldan azad edilmiş ərazilərə icazəsiz daxil olan şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan unikal orqa verilən məlumata görə, oktyabrın 17-sində rayonun Binə kənd ərazisində təyin edilən nəzarət postunda Göygöl rayon sakini Araz Abdullayevin idarə etdiyi KAMAZ markalı avtomobil prosedur qaydalarına uyğun olaraq saxlanılıb. Yoxlama zamanı Abdullayevin Göygöl sakini Qürbət Qocayev və Orxan Paşayev ilə birlikdə müvafiq icazələri olmadan rayon ərazisində daxil olduqları müəyyən edilib. Həmçinin avtomobilin yük yerinə baxış zamanı əlvan metallar da aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır.